Qarabağa ildə bir dəfə səfər etmək məhdudiyyəti aradan qaldırılıb. Vətəndaşların çoxsaylı müraciətləri nəzərə alınaraq, Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə ilkin mərhələdə tətbiq edilmiş ildə yalnız bir dəfə səfər etmək məhdudiyyəti aradan qaldırılıb. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən məlumat verilib. Artıq vətəndaşlar hər hansı bir məhdudiyyət olmadan istənilən istiqamət üzrə səfər edə bilərlər. Xatırladaq ki, yanvarın 24-də Azərbaycan xalqı üçün tarixi əhəmiyyəti və mədəni-mənəvi dəyəri yüksək olan Şuşa və Ağdam şəhərlərinə ilkin müntəzəm avtobus marşrutları istifadəyə verilib.